Qaynanan qayna dandazansın ortaq üstünə qoymuşam. Öz qazancımı ortaq üstünə qoymuşam. Gəlsinlər mənimlə mələhimi versinlər. Xahiş edirəm sizdən. Ölkənin enerji sisteminin sıradan çıxması bütün Azərbaycanı sıradan çıxardı. Belə ki, elektrik enerjisinin olmaması bütün sahələrə mənfi təsir göstərdi. O cümlədən, enerjidən asılı olan ən vacib sahələrdən biri də səhiyyədir. Ölkənin energetika sistemindəki vəziyyətə həsr edilmiş müşavirədə Səhiyyə Naziri Oqtay Şirəliyev bütün xəstəxanaların müasir avadanlıq və elektrik generatorları ilə təchiz edildiyini və işıqlar sönən anda xəstəxanalarda işıqların olduğunu iddia edirdi. Səhiyyə Naziri, xəstəxanalarda vəziyyət necə idi və bugün necədir? Mühtərəm cənab prezident, baş verən qəzadan sonra biz daimə bütün regionlarla əlaqə saxlandıq. Siz bilirsiniz ki, demək olar ki, bizim bütün rayonlarda yeni xəstəxanalar tikilib, ən müasir təchizat olunub, hər yerdə generator sistemləri qoşulub. Hər yerdə generatorlar işləyirdi, yəni tibb xidmətinin, tibb yardımının nə lazımdır rayonlarda, regionlarda tam həcmdə olunur. Bakı şəhərində də nazirliyin xidmətdaşları təkim olunmuşdu. Bakı şəhərində də ilk növbədə cərrahi, əməliyyat blokları, reanimasiya edilmiş. Və bu iki gün ərzində bu məsələ ilə bağlı bir dənə də ölüm hadisəsi olmamışdı. Prezident İlham Əliyev isə ölkənin energetika sistemindəki vəziyyətə həsr edilmiş müşavirədə Səhiyyə Naziri Oqtay Şirəliyevi yalan danışmaqda ittiham edib və xəstəxanalarda ehtiyat elektrik enerjisinin olmamasına irad bildirib. İndi Səhiyyə Naziri mərzə eləyir ki, bütün xəstəxanalarda generatorlar işləyib, əyləşin. Məndə olan məlumata görə bu həqiqətə uyğun deyil. Bəzi xəstəxanalarda generatorlar işləmir. Ya olmuyub, ya qoşulmuyub, ya da ki, işlək vəziyyətdə olmuyub. Bax, bu kadrlar isə işıqlar söndüyü zaman xəstəxanalarda olan insanlar tərəfindən çəkilərək sosial şəbəkələrdə paylaşılan şərhlər və görüntülərdir. Vəziyyət göz önündədir. Süd aparatda, nəfəsləri kəsdib ölməsələr yetişidir. Süd aparatdadırlar, aparatda. Xəstəxanalar elə bir obyektdir ki, orada müalicə olunan, əməliyyat olunan və yatan xəstələrə hər bir an nəzarət olunmalıdır. Əvvəlcədən nəzərə alınaraq qurlaşdırılması həyata keçirilmiş olmalı olan hər hansı bir səbəbdən elektrik enerjisi dayanan zaman müəssisənin bütün enerjisini təmin etmək gücündə olan elektrik generatorları ölkəmizin əksər xəstəxanalarında ya ümumiyyətlə yox idi, ya da sadəcə görüntü üçün qoyulubmuş. Əslində isə qəza baş verən zaman xəstəxanalardakı generatorlar avtomatik işə düşməlidir ki, elektrik enerjisi ilə işləyən aparatların fəaliyyətində problem yaşanmasın. Axı, bəzi xəstələrin taleyi məhz elektriklə işləyən tibbi avadanlıqlardan asılıdır. Belə bir vəziyyətdə isə elektrik enerjisinin kəsilməsi sözün birbaşa mənasında ölüm deməkdir. Ölkədə yaranan enerji böhranı səbəbindən nəinki regionlarda olan tibb müəssisələrində, hətta paytaxt Bakının ən iri tibb müəssisəsi hesab edilən Siemoşka kimi tanınan bir sayılı mərkəzi klinik xəstəxanası daxil olmaqla, paytaxtdakı əksər xəstəxanalar qaranlığa qərq olmuşdu. Məlum olub ki, xəstəxanaların əksəriyyətində generatorlar yoxdur, olanlar da ki, işlək vəziyyətdə olmayıb. Getdim evə, yemək gətirmişəm. Keçim sabit idi, gəldi, gördüm qaranlıq, zulmatdır, işim yoxdur. Çıxdım telefonu çağırıb yuxarı getdim, gördüm çağım yuxarıda qusur. Yanımda da budamı qoymuşum. Dedim hanı bəy bu divizyoqdan zaddan nə burada? Dedim nə divizyoq, bizdə divizyoq yoxdur. Mən axı 3 də uşaq var aparatda və onlar ölə bilər. Bir də divizyoq verim, qurdurum səhərə çıxsın, götürüm aparım indi. Dedim bizdə divizyoq zad yoxdur, gel səhiyyə yarpası dedi versin. Biz divizyoqu biz almalı deyirik ki. Dedim axı bu uşaqlar ölə bilər, dedim biz zidir. Yusuf oturdu. Bax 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 gördüm mən. Gördüm, daşdı. Baxın, aşağıdan bilib daxan. Qopçular alı. Ölüləri hərə yutmuşdur, atmışsınız, bir xanıya? Yox. Hərə qoymuşsunuz. Çək, çəkin. Qopçular alı, sual verilmiş, daha mı qopçular bacım?
Gətirin onları da qoyun bura. Gəl, gətir onların ikisini də qət bura. Qabrəxan, şuranın ikisi var, nəfəs çatmamazdı ama. Qalın, bu aparatın sən. Sünsü də qan əziyyət alır. İşini itirməsindən qorxaraq adının çəkilməsini istəməyən xəstəxana işçilərinin sözlərinə görə, əslində çalışdıqları Semaşka xəstəxanasında generatorlar olub. Sadəcə generatorlara ehtiyac yaramadığından heç vaxt onların işləyib-işləmədiyini bilməyiblər. Bütün işıqlar söndükdə isə generatorların nasazlığı məlum olub və beləcə Semaşka qaranlığa qərq olub. Onların sözlərinə görə həmin gün telefon ışığında iki doğuş aparılıb, xəstələrə tikiş qoyulub. Həmin vaxt həkimlər öz ciblərindən su və şam alaraq xəstələri sakitləşdirməyə çalışıblar. Palataları işıqlandırmaq üçün şamlar yandırıblar. Qaranlığa qərq olmuş xəstəxanalar çox sayılı olsa da, vəziyyəti daha acınacaqlı olan və məlumatı dəqiqləşdirə bildiyimiz bir neçə xəstəxana, o cümlədən Respublika Uşaq Klinik Xəstəxanası, Cahangir Abdullayev adına Elmi Tədqiqat Kardiologiya İnstitutu, Azərbaycan Tibb Universitetinin Tədris Terapiya Klinikası işıqları sönmüş tibb müəssisələrindəndir. Azərbaycan Tibb Universitetinin Tədris Terapiya Klinikasında generatorlar olsa da, işlək olmadığını öyrəndik. Respublika Uşaq Klinik Xəstəxanasının həkimləri isə ümumiyyətlə generatorların olmadığını və hadisədən sonra təzə generatorlar alındığını bildirdilər. İşıqların olmaması səbəbindən xəstəxanaların əməliyyat bloklarında iş dayanıb, reanimasiyalarda, doğum şöbələrində problemlər yaranıb, süni nəfəs aparatları işləməyib, küveyslərdə olan uşaqların bəzilərinin həyatlarını itirməsi belə məlum olub. İnsan hüquqları və qanunçuluğun müdafiəsi bürosunun rəhbəri Səidə Qocamanlı da işıqların sönməsi və generatorların olmaması səbəbi ilə xəstəxanalarda körpələrin həyatlarını itirdiyini bildirdi. Baxmayaraq ki, müşavirədə cənab nazir heç bir ölüm hadisəsinin olmadığını vurğulamışdı. Elementar bir generatora, elementar bir avadanlığı olmuyordu. Bilirsiniz mi, o çocukların... Doğum evlərindəki ölüm hadisələri də onların kütləvi informasiya vasitələrində yazılır. Reanimasiyada ağır yatan xəstələrin faciəsi. Bu, hər birimizin dərdini ağrıtmalıdır. Çünki onlar hamısı bizim vətəndaşlarımız. Bütün bu hadisələr haqda sosial şəbəkələrdə və mediada yazılanlar göstərdi ki, əslində illər boyu milyonlar xərcləmiş Azərbaycan səhiyyəsi hələ də yox vəziyyətindədir. Amma bunu biz yox, səhiyyənin durumu ilə bağlı keçirdiyimiz sorğu iştirakçıları deyir. Sorğumuzda iştirak edən insanlar görək səhiyyə haqda nə düşünürlər? Səhiyyə sistemimizdən razısınız mı? Xeyr. Ətraflı deyərdiniz, nəyinlə? Nəyinlə razı? Bizdə səviyyəsi həkimlərin çox uşağıdır. Məcbur qalıb həmin uşağı biz aparıb Türkiyədə əməliyyat elədib gətirmişik. Bu cür səviyyədə olan səhiyyədə mən razı qala bilmərim. Bəli, o medirdə konkret. Konkret bu uşağın ikisi də o medirdə yerləşdirilir. Biri sadəcə olaraq o oksigen almaq üçün yerləşdirilir. Onun nəticəsində də uşağın gözü kör olmaq səviyyəsinə çatıb. İkincisi isə sadəcə yenə də vaxtından əvvəl dünyaya gəlmiş körpə olub, onu da yerləşdirilir, oksigen aparatınız. Onun da ki, nəticədə oksigen, bilmirəm, çox olmağına, az olmağına uşaq qan qaytarıb, onunla da dünyasına gəlir. Bu cür səviyyədə olan səhiyyədə mən razı olmalı. Bir dəfə səhiyyə sistemində işim düşüb, o da yüksək səviyyədə həll olub. Dövlət müəssisəsində olub, yoxsa özəl? Dövlət müəssisəsində. Yəni ki, pullu olub da xidmət? Xidmət pullu olub, pullu da ödənilir. Səhiyyə sistemimizdən razısınız mı? Tam olaraq yox. Tam olaraq deyərdim ki, boşluqlar hələ də mövcuddur. Adi məsələn, bu ölkə ərazisində işıqlar sönəndə bəzi tibb məntəqələrində isə generatorlar yox idi. Yəni, bu da tibbimizdə olan boşluqları göstərir. Sistemdən razısınız mı? Çox, yox, heç qədər. Bu saat mənim o qədər problemim var. Burada qarnım var, pul qoyda şişdi. Pulsuz ona presi eləyən yoxdur. 173 manan pensiyalı, maksat 66 yaşım var. Yaxşı, mən bu nətər eləyim, ölüyüm. Ancaq ölməliyəm. Pulun yoxsa deməli ölməlisən. Səhiyyə yox vəziyyətindədir, yoxdur.